bitkilərin yayılması. Təbiətdə çiçəkli bitkilər meyvə və toxumlar yayılır. Bu onların yeni ərazilərdə məskunlaşmağa imkan verir. Toxumların özləri yayanlar və toxumların müxtəlif amillərlə yayanlar. Toxumların özlərinə yayanlar. Bəzi bitkilər toxumların özlərinə yayır. Məsələn, alan bitkisi ixtiyarı. Yetişmiş meyvəsindəki toxumların seliklə birlikdə meyvədən kənara atılır. Toxumları müxtəlif amillərlə yayanlar. Bunlar toxumların hər hansı bir amilin küləyin, suyun, havanın və insanların vasitəsilə yayılır. Küləklə bitkilərin müxtəlif uyğunlaşmağı, tüklər, uçağanlar və ya qanatçıqlar meydana gəlmişdir. Ağcaqayanın çökə və görünüşü isə havadan fırladan qanatçıqlardan və meyvə zambağı çay kənarında bitən qızılaq çay kənarında bitən qızılaq qızılaq meyvə və toxumların su vasitəsilə yayılır. Heyvanların yayılması. Quşların, həşəratların, balıqların və məməlilərin bəziləri daim yerlərini dəyişdirməklə yəni yaşayış sahəsini əldə edirlər.